Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcərdə 3 sotun içində 7 otaqlı gözəl bir evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın. Sona qədər izləməyi unutmayın ki, reklamın sonunda sizə əlavə evlər təqdim olunacaq. Bəyənməyi unutmayın ki, evlər olmayıb, ev almaq istəyənlər reklamları daha rahat görə bilsin. Abunə olmağı unutmayın. Abunə olan zaman zınqrov işarəsini aktiv edin ki, yeni satışa çıxan evlərdən xəbərdar olasınız. Hörmətli izləyicilər, sona qədər izləyin, dəqiq məlumatları mən sizə verim ev haqqında. Demək, ev 3 sotun içində inşa edilib, bu xarici görünüşüdür. 92, 91, 170 marşlarından təxmini 200-250 metr məsafədə yerləşir. Burada həyət yanı sahəsidir. Həyətində əlavə güllər, ağaclar əkmək üçün nəzərdə yer tutulub, torpaq sahəsi saxlanılıb. Demək, 3 otaq aşağıdadır, 4 otaq da yuxarıdadır. Çox geniş bir evdir. 10 metrənin 14 metriyə bir evdir. İndi hal-hazırda evdə təmir işlər gedir, tamamlanmaq üzrədir. Üzünə də qabantik vurublar, bəzəkdən balkon ayrıca qoyulub, kafel metrallar vurulub. İndi təqdimatda sizə hamısını təqdim edəcəyik. İndi keçəyim aşağı hissəyinə, proyekti ilə tanış olaq. Yəni bu evin aboyların da sizə, qapılarını sizlər də seçə bilərsiniz. Buranın yeni harcısı təxmini 1.50-dir. Buradan girən kimi sağ tərəfdə bir geniş mətbəxdir. Təxmini ardası 14 kvadrat olar. 2 aliyyət üçün yararlıdır. Qoşa daşdan inşa edilib. Burada sol tərəfdə 11 metrənin 4 metriyə bir zaldır. Çox geniş bir zaldır. Sol tərəfdə burada 20 kvadrat bir yekə yenə yataq otağıdır. Arxadan təxmini havalanmaya uyğundur. Məsafə 2 metr var. Zaborun içindədir. Bax, burada da yenə bir 16 kvadrat olar bir. Bax, burada da yenə məsafə var. Arxasında torpaq var. Havalanmaya, işıq düşməyə uyğundur. Buranın da aboyları, yəni müştərilər özləri də seçə bilər, qapılarını özləri də seçə bilər. Aşağı hissəsindən, otaqlarla tanış olduq. İndi keçən yuxarı otaqların proyektlərlə tanış olaqın. Həyətyanın qıraqdan da çəkirəm. Qapının ağzına qədər deyirəm asfaltdır. Çox yaxşı yerdə yerləşir. Balkonuna da kafel metallar vurulub, üzünə qabansik vurulub. Həyətyanın bir dənə qıraqdan çəkirəm, diqqətlə baxın. Geniş bir həyəti var. Demək, burada da geniş bir dəhlizdir sərgidən kimi. Dəhlizin eyni harcısı təxmini 2 metr, 1.80 olar. Yuxarı tavanları çəkirəm, gözəl figurlar yığılır. Ev çox gözəl dizaynla təmir olunacaq. Buradan sol tərəfdə bir geniş bir yenə zaldır. Zalın təxmini 4 metr enidir, 6 metrdir, 6.50 də, bəlkə 7 metrdə uzunluğudur. Geniş bir yuxarıda zalı var. Qeyd edirəm, yenə 2 aliyyətin yararlıdır. Burada yenə bir geniş mətbəxtdir. Burada da təxmini haradasa 16 kvadrat olar. Çox geniş bir mətbəxi var. İşıqları, yəni pəncərələri işıqlıdır. Burada yenə bir uşaq otağıdır. Haradasa 12-14 kvadrat olar. Bir yataq otağı da burada da 20 kvadrat. Burada da yenə bir təxmini 16-18 kvadratda yenə bir yataq otağıdır. Çox geniş yataq otaqları genişdir, zalı genişdir, uşaq otağı genişdir. Sağda da, dəhlizin sağında da burada sanuzeldir, yəni hamamdan sanitar qovşağı bir yerdədir. Aşağıda da
Santar qovşağı var, deyəsən qeyd eləmədim, çəkmədim. Amma qeyd edirəm, biləsiniz, aşağıda da əlavə santar qovşağı var. Hörmətli izləyicilər, sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah olmayanlara ev qismət eləsin, kim alsa Allah xeyir versin.